Salam, mən Okan Çoysayev, 6-B sinif şagirdiyəm. Sizə 44 günlük müharibədə istifadə olunan İldırım başqa sözlə orijinal adı Barak 8 Zen raketindən məlumat verəcəm. Baraq 8 Zen itraket geni Aleynə raketlərə, supersonik raketlərə, balistik raketlərə, təyyarə, helikopter və açı kimi hava təhdidlərinə qarşı nəzərdə tutulub. Zen itraketinin yaradılmasını İsrail və Hindistan birgə həyata keçirib. Baraq 8 Zen itraketinin atış mənzili 90 2 kilometr. Barak 8S konfiquriyasının 2 isə 150 kilometrə yaxın hədəfinə nəhvətmə yüksəklikliyi isə 16000 metrə mm yaxındır. Raketin uzunluğu 4.5 metr, diametri 0.225 metr, ümumi ağırlığı 275 kq düş başlığı 60 kq təşkil edir. Paraq 82 pilləli raket mühərrikinə sahibdir və şaquli atışlar buraxılır.